Azərbaycan Respublikasının Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin Mərkəzləşdirilmiş Elektron İnformasiya Sistemi haqqında əsasnamədə dəyişiklik edilib. Bununla bağlı Prezident İlham Əliyev fərman imzalayıb. Fərmanda əsasən Azərbaycan Respublikası Prezidentinin Təhlükəsizlik Xidməti, Dövlət Sirri haqqında Azərbaycan Respublikasının Qanununa uyğun olaraq barələrində məlumatların məxbullaşdırılması nəzərdə tutulan sığortalananlar üzrə dövlət icbari şəxsi sığorta ilə bağlı Dövlət Sosial Müdafiə Fonduna təqdim edilməli olan sənədləri rəsmiləşdirdiyi gündən 5 iş günündən gec olmayaraq kağız və elektron daşıyıcıda həmin fonda təqdim edəcək. Dəyişikliklə prezidentin Təhlükəsizlik Xidməti şəhid və şəhid ailə statusu, həbələ müharibə veteranı statusu verilməsi barədə məlumatı Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin mərkəzləşdirilmiş elektron informasiya sisteminin al sisteminə daxil etməyəcək.